Mayın 14-də keçiriləcək prezident və parlament seçkiləri ilə əlaqədar xarici ölkələrdə yaşayan Türkiyə vətəndaşlarının səs verməsi başlayıb. Bunun üçün dünyanın 75 ölkəsində 156 seçki məntəqəsi yaradılıb. Türkiyə Mərkəzi Seçki Komissiyasından bildirilib ki, xaricdəki türkəli seçicilərin sayı 3.416.098 nəfərdir. Qardaş ölkənin Azərbaycandakı diplomatik nümayəndəliklərindəki seçki məntəqələri isə mayın 5-də Bakı vaxtı ilə saat 9:00-da açılacaq. Səs vermə Türkiyənin Bakıdakı səfir Gəncədə və Naxçıvandakı baş konsulluqlarına keçiriləcək. Diplomatik nümayəndəliklərdə səs vermə mayın 8-də saat 21:00-da başa çatacaq. Ümumilikdə xaricidəki Türkiyə vətəndaşlarının səs verməsi mayın 9-da başa çatacaq. Seçkilər ikinci mərhələyə qalarsa, bu mərhələ üçün səs vermə isə 20-22 may tarixlərində baş tutacaq.